Ona görə gəlin bölək. Qızım ipək. Məncə də birinci ən azların şeylər Bu 9-12-dir. 1 yaşdır, bura qoyuram. Mən Bir yaş. Hə. O 1 yaşında o boydan olmaz məncə. Məncə də indi də bu təzə doğulanda geyinə bilər. Aslan bu boydan palto geyinir deyib oğlan doğlandı. Ona görə hər ölçüdə almışam ki, qoy birdən işdir, birdən ya arıq olsa, ya kök olsa, əyninə hər razmerdə paltar olsun da. Belə balaca bir dənə. Balacaları hə qabağa, şey böyükləri arxaya. 6-9 bu ortaya. Aşkım Nə? o daha böyük görünür aslandan. Sonra bu neçə yaşdır? Böyük lap balacadır. Uşaq paltarları çox baha deyə balaca körpə paltarları. Bunun ayı görünmür üstündə qızlar. Balacadır. Da. Neçə ay olar sizcə? Yaş falan olar amma 1 yaşında o bu boydan olmaz. Ortaya qoyuram da hələlik. Hə. Sonra Əsnatın Şəhriyarın seçdiyi. Bakınız belə. Dınqılı, sən nə balacasan? Mən sizə çitkat almışdım. Hə. Mən üçün heç nə niyə almayıbsan? Sən də seçmisən də məndən bir yerdə. Bunların ayları yazılmayıb üstündə, ürəyim sıxılır. De 12 aylıqdır da bu. Yox. Bu boyda 12 yaş olur. Mənim Mənim dünyaya gələn müəllimi seçdim. bu bundan balacadır. Hə. Aşkım bunu qabağa as məncə bu balı mavini. Hə. Of, mənim dünyaya gələndə müəllim səsini kəs qoymuşum. Yeni müəllim mənə o bir dünyadan hədiyyə gətirdi. Mən müəllimin baxmadım, sirkəsi götürüb çıxdım bir dəfə. Pensiya maaş şirinliğine bakın da ne olar. Ay. Bunu O. Qorxdum. Ortaya as onu. mən heç körpə uşaq sevməzdim. İndi adamın həqiqətən Bu qarğa, niyə ekran balacadır axı? qarğaya öz balası daha şirin olur. Körpə uşaq görəndə qorxudan birdən əlimdən yerə salaram, ya xəstələndirərəm, öpərəm bir şey olar deyə hamının uşağından həmişə uzaq durmuşam arkadaşlar. Amma indi görürəm ki, yox. Mən bütün əslində bütün uşaqlara baxmışam. Belə bir Deməli, yenə zürafəli falan. Bunun boyu 56 santimetrdir. Zeyd şu an təxmini bir ayına görə əgər gedirsə 40 santi falan olmalıdır. 16 santi də böyüsən anneciğim bunu geyinə bilərsən sən. Hay qayrət az qaldı. Aşkım onu da qabağa as, qabağa. Hə. Deməli sonra Rabiənin kitkatı. Rabiənin kitkatının veşilkası yoxdur. Çıxardıblar. Düşmüşün axı vicildə. Həqiqi 62 santi 3-6 ay. Uşağın boyunu da yazıblar sağ olsunlar üstünə. Sonra Əsnatın seçimi.